Sən də çox kəsəti sonra axırda verəcəksin, əmin ol. Niyə biz yaxşı çəkməyibsə? Niyə biz yaxşı göstərəm? Ha, hara gedir? Gel. Sən iyi adamsın. Gəlin evi qalıbdır. Çox vaxtın qalıb. Ha. Nədir? Qalıbdır gəlin evini. Balaca, saxla. Thank you.
çal, çal, çal. Yapışımı ben doymak istiyorum. He he. Ne olur aşağıda. Sen aşkın sağlık. Hadi sen kadar dolasın. Hadi sen kadar dolasın. Dön. Kesin altı olsun. Amin. Yuratın. Amin. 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 Ne yapıyorsun?